Azad Şuşa, çok güzelsen. Korkma, ayrılıqdan yazmıram. Havalarda sen izleyirəm. Dilimden ancak bu sözler süzülür ilahi. Nece güzel yerlerdi. 28 illik həsrətə son koyduk artık. Daha korkmursan ki. Korkma, ne de darıxma. Üç renkli bayrağımız ve güd oğullarımız seni tek koymaz daha. Biz çok xoşbəxtik. Bilirəm, sən də xoşbəxtsən. Təbəssümün ta Bakıdan görsən re. İllərdə adını eşidib özünü görmək qismət olmayan xarı bülbülü görmək üçün səbirsizlənirəm. Bir söz soruşum. Doğrudan mı gül bülbülü oxşuyur, hə? Ya da demə. Gəlib öz gözlərimlə görsəm yaxşı olar. Şuşa, bilirsən burada insanlar necə xoşbəxtdir. Hamının üzündə təbəssüm var. Şəhid anasının belə. Hamı bu xəbəri gözləyirmiş kimi sevinir. Bu xəbər şəhidlərimizin qanının yerdə qalmaması xəbəri. Bu xəbər qalibiyyət xəbəri idi. Sanki bu millətin heç bir dərdi yoxdur artıq. Hə də, nə dərdimiz var axı? Bir sən idin, səndə artıq dərdi yox, sevinc mənbəyimizsən. Çox sağ ol, bu illər ərzində əyilməz vüqarlı qaldığın üçün. Bir xahişim var səndən. Keşiyində dayanan övladlarına yaxşı bax. Çox soyuq olma Şuşa. Üşüməsinlər. Axı onlar sənin üçün canlarından keçməyə gəliblər. Allah igid əskərlərimizi, onlar da səni qorusun inşallah. Sonda bir də demək istəyirəm. Çox gözəlsən, ey Şuşa, çox. Ən qısa zamanda görüşməyi ümid edirəm. Özünə yaxşı bax. Hələlik.